Salam dostlar. Sithab kanalında sizə bir daha xoş gəlirik. Mənim adım Rızadır və bu gün sizinlə marginlər barəsində danışmaq istəyirəm. Bunun üçün CSS-də margins bölümünə baxarıq. Burda marginlər barədə ətraflı yazılıb və mən sizə maksimum dərəcədə sadə və asan yolla bunu çatdırmağa çalışacağam. Marginlə nədə istifadə olunur? Məsələn, götürək ki, bizim 2 qutumuz var və bir qutunu digər qutudan kənara çəkmək lazımdır. Bunun üçün biz margindən istifadə edirik. Kod trininə baxsaq, yəni margin o zaman istifadə olunur ki, yer dəyişmədə kömək eləyə ona. Məsələn, yazılışı ə, margin olaraq yazılır, margin və bu bir neçə metodla çağırılır. Metod deyəndə yəni bir neçə versiya, variantla çağırılır ə top var, top yuxarı hissəsidir, right sağ tərəfədir, bottom aşağı hissəsinə müraciət deyil, left də sol tərəfdən müraciət etməyədir. Bunun üstəsə piksellə, ptex ilə, cm ilə vəsər sər istifadə edə yəni, bilərsiniz. Məsələn, burada piksellə göstərilib, biz də baxaq bu ilə. Fərqi yoxdur yenə yəni, ilə. Məsələn, a, burada bir div yazıblar, bir div çəkiblər və divdə göstərir ki, bunun Yəni CSS formasında belə veriblər. Gəlin bu sözü götürəy buradan. Bu söz bizə lazım deyil. Okay, belə rahat olacaq. Nə yazıblar burada? Birinci border veriblər buna. Okay, bunun borderı var. Bir də rəng veriblər buna. Rəngi qaldırıq yuxarı. Sonra run. Okay, eynidir. Bunlar olmasa bu hissələr söz yuxarıda yazılmış olacaq bu formada. Bizə isə lazımdır ki Bunun top hissəsini yoxlayaq, görək bu top hissəsi necə işləyir. Margin top 100 piksel versək, bu aşağı düşdü. Yəni belə baxsaq 100 piksel yuxarıdan aşağıya doğru itələdi bunu. Yəni burada bir boşluq yarandı və bu aşağı düşdü. Sonra nə var idi burada? Bottom hissəsi var idi. Bottom versək belə baxanlıq üçün dəyişmədi, amma əslində dəyişib. İndi əslində hal-hazırda bizdə burada iki parametr olduğuna görə, bu 1, bu da 2 parametr olduğuna görə, yəni top hissəsi demişdi ki, burdan aşağıya doğru tələdir bunu 100 piksel. Bottom isə aşağıdan yuxarıya doğru 100 pikseldə bu itəliyib burada. Yəni mən indi söz yazsam, söz burada çıxmayacaq, söz burada hələ çıxacaq. Gəlin yoxlayaq. Düz aşağısına nə sə yazdıq? burda görürsüz aşağıdan çıxdı çünki bunun 100 pikseli var. Biz bunu gəlib eləsəydik məsələn 50 piksel o zaman görürsüz biraz yuxarı qalxmış oldu bu. Hə ona görə də yəni bottom işlərəsində var bunun right hissəsi margin right yəni sağ tərəfdən 150 piksel. Yəni bu tərəfdən bu tərəfə doğru, yəni sola doğru göstərəm. Məsələn burdan bura qədər 150 piksel bunu yığ bu tərəfə. Okay, margin right 150 piksel run verəndə avtomatik yığıldı və sözlər də avtomatik aşağı düşmüş olurlar. Desəm sol tərəfdən də margin versək 80 piksellik, o zaman sol tərəfdən də bir 80 piksellik bu tərəfə itəliyəcək və qutumuz gəlib burada yerləşmiş olacaq. Gəlin bunu biz özümüz yazaq, öz kodumuzda yoxlayaq. Məsələn, götürək burada bir dənə div verək, verək buna məsələn red klassı verək. ve diye ki red olsun burada bu formada width olsun bunda 150 piksel height olsun bunda 150 piksel bir kvadrat yarattı bir de background verək buna olsun red display inline block verək ki bloku olmasın float left ise <coughs> float left ise bunu sol tarafa hot left isə bunu sol tərəfə çəkmiş olacaq. Okay. Buranı save elədik, buranı da save eləmək lazımdır. Və baxaq. Okay. Burada bir bir divimiz var bizim artıq. Okay, belədir. Və fikir verisə bax burada yuxarıda və burada sağ tərəfdə bir boşluqlar var. Məsələn, gələ baxsaq burda və bu tərəfdə bir boşluqlar var. Bu boşluqlar olmasını istəmirəm. Bu əslində body-nin öz mərkəlinədir. Body-də öz mərkənlər avtomatik olaraq. Ona görə onu da yox eləmək istəyirəmsə, body-ə müraciət eləyirəm. Deyirəm ki, sizin margin-iniz olmasın. Margin 0 piksel. Budur, sıfırlandı və bu tin söykənmiş oldu. İndi mənə lazım olacaq yanına bir dənə div çıxardım. Adını da qoyum blue. Məsəncə onu niyə yaradıram? Ə izah elə bilim də ətraflı formada. Bura da yazıram. Nöqtə, .blue. Okay. Blue-ya da eyni parametrləri verirəm. Deyirəm rəngi olsun blue. Bonsa yəbəlik. Okay. Blue da gəldi, çıxdı. Bıra. Hər tərəfi boşdur. İndi margin olaraq deyirəm ona ki, margin top yuxarıdan aşağı 50 piksel. düş margin top, yəni yuxarı hissəsindən və yuxarıdan aşağı itəcəyi 50 piksel. Burdan bura 50 piksel itələdi. İndi deyəcəyim ki, margin margin left sol tərəfdən shape şey, margin deyil də margin left 50 pikseldə sol tərəfdən sağa doğru itələ. Okay. Çəkdim biraz bunu bu tərəfə. Burada da 50 pikselin margin yarandı. Fikir verin. İndi aşağıdan da margin vermək istəyirəm. Margin bottom verəcəm. 50 piksel. Artıq bunun aşağısında 50 pikseli var. Sağ tərəf boşdur. Sağ tərəfə də verək. Margin right. 50 pikselə sağ tərəfdən bunu ədiyəlik. Olsun belə bir formada. Fikir verisiz, dörd tərəfdən də bu, yəni çəkilib belə hər tərəfdən 50 piksel, hər dörd tərəfdən 50 piksel yer dəyişməsi olur bunun. İndi isə bu bir metodla çağırmaqdı bu marjinlərə, yəni tərəflərə müdaxilədir. Bir də var bəyə göstərdiyi kimi sadəcə bir margin yazmağına. Biz buna yazırıq ki 50 məsələn olsun 20 piksel Artıq fikibin hər tərəfdən 20 piksel müdaxilə etmiş olduq buna. Yəni sadəcə margin verib 20 verəndə hər dörd tərəfə 20 piksel verir. Bir də var sağ, yuxarı tərəf, sol tərəf, aşağı tərəf və sağ tərəfə ayrı-ayrılıqda müdaxilə edirsiniz. Bunu bu ikinci metoddur. Var üçüncü metodu. Margin verib bunu artıq 2 metodla, 2 parametrlə çağırırıq. Məsələn 20 piksel və 40 piksel. Bu birinci parametr bizdə olacaq yuxarı və aşağı hissəsi, bu isə ikinci parametr sağ və sol hissəsi olacaq. Baxaq. 20 piksel, 20 piksel yuxarı, aşağı, 40 piksel sağ, 40 piksel sol. Sol sağ, yəni bunlara müraciət olunur. Bu 3-cü metod çağırmadı. Sonra var margin. 3 parametrdən ibarət. Məsələn 20 piksel, 30 pik, 40 piksel verim, biraz fərq yaxşı görünsün və verək 60 piksel. Nəzərinizə çatdırım ki, bunun arasında vergül və ya nöqtə vergül qoymaq olmaz. Tamam? Okay, 3 parametrdən ibarət çağırdım bunu. 1-ci parametr bunun yuxarı, 2-ci parametr sağ-sol, 3-cü parametr isə aşağı hissəsi olacaq. 1-ci parametr yuxarı, yəni 20 piksel, baxın burada da göstərilib. Belə göstərim sizə. 1-ci parametr bu hissədə. 2-ci parametrimiz bu hissədə, burdan bura qədər ətəliyib, burdan da bura qədər. Üçüncü parametrimiz isə aşağı hissəsidir. Bunu da 60 piksel bu formada edərik. Bir də var. Bu arada bu sıraya xətciklibsə bu komment alınıb deməkdir. Bunun üstünə vurub nümunə olaraq baxa bilərsiniz. Amma heç bir dəyişiklik olmayacaq. Yəni kommentdən çıxatsaz bunlar da itmiş olacaq. Yəni üstündəki xətlər. Və ya silsəsə bunlar ümumiyyətlə yox olacaqlar. Bir də var, bunun dördüncü parametri, dördüncü parametri verilir. Margin. Məsələn verək 10 piksel, 20 ə, 30 piksel 50 piksel və 70 piksel. Bu artıq 4 parametrdən ibarət müraciətdir. Bu isə bahaya görə necə işləyir. Belə. Bu belə. Okay, baxaq. Fikir verin, burada var bu Yəni 10 piksel, yəni yuxarıdan aşağı 10 pikseldir. Sonra 30 piksel budur 30 piksel. Yəni birinci gedir top hissəsi yuxarı, ikinci gedir sağ tərəf, üçüncü gedir aşağı, dördüncü isə gedir sol tərəf. Yəni bir sözlə desək, saat əqrəbi istiqamətində. Bunu verəy 50 piksel, yəni burdan bura qədər 50 piksel, bunu da versə 70 piksel burdan bura qədər müdaxilə eləmiş olur. Bu artıq dördüncü və 5-ci idi yoxsa? Hə, 5-ci növ müdaxilə eləməkdir. Eləmək Məsələn, 1-ci buldu, 2-ci bu, 3-cü bu, 4-cü bu, bu və 5-ci növ müdaxilə. İndi əs təsata bu yenə əvvəlki formasına qayıtmış olur. Bir dənə baxaq. Deməli, məjön olaraq müraciət eləmək olar bu formata müraciət eləmir yolar. Margin verib sonra 4 parametr vermək yolar deyir. Sonra margin verib 3 parametr vermək yolar və burada göstərir ki, nəyə aiddir? Yuxarı 25, ikinci verdiyimiz parametr hər iki tərəfə left right 50 piksel verir. Üçüncü isə bottom 75 piksel verir. Var 2 parametrlə göstərir top and bottom, yəni yuxarı və aşağı 25 piksel, 50 pikslə isə right və leftə vermiş olur nümayəndəsində göstəririb, amma bir dənə margin verəndə bu all for margins are 25 pixels. Yəni hər bir tərəfi 4 hər 4 tərəfi 25 piksel olmuş olur. Bugünkü dərsimiz bu qədər. Kanalı paylaşın, like edin, abone edin, abunə olun. Kanala baxdığınız üçün təşəkkür edirəm.